Hoşbaxt benim. Rəhmətə gedəndə də, öləndə də xoşbaxt. Çünki onu bu qədər adam istəyir. Özünüz bilirsiniz ki, yaxşı neftçi olub, yaxşı insan olub, onun izahına ehtiyac yoxdur. Yeganə, yeganə adamdır ki, xoşbaxt müəllimdir, neft sənayesindən. Hamı da onu tanıyır, hamı da bilir. İnsanlığını da, düzlüyünü də, məsuliyyətini də, ədalətlilik prinsiplərini də. Her şey var idi onda. İnsana məxsus həyatda deyirlər ideal heç nə yoxdur. Ancaq o ideal idi. Onda her şey var idi. İnsana məxsus olan bütün müsbət xüsusiyyətlər var idi. Hamısı var idi. Mənfisi bir dənə o idi ki, hərdən bir üstümüzə qışqırırdı. O da bizim üçün yaxşı idi. Ərk eləyirdi. Qohumların üstünə qışqırırdı. Yaxşı eləyirdi. Mən o bacısınızıyam. Yəni indi bundan sonra da cavanlarımıza, xalqımıza arzu edirəm ki dəstərdə xoşbaxt müəllim kimi oxusunlar, onun kimi alim olsunlar, onun kimi işləsinlər, onun kimi xalqa xidmət eləsinlər.